Şuan müəllim çox Sovet futbol məktəbindən gəldiyi üçün biraz əlamətlərə çox inanan məşqçidir və pragmatik məşqçidir. Çox da özündən yeni nələrsə kəşf etməkdənsə, macəra axtarışındansa öz doğru bildikləri ilə gedir, öz yolu ilə gedir və öz bildiklərini tətbiq edir. Məsələn, keçən verilişdə demişdim, heyətlə oynamır, sabit heyət meydana buraxır. Məsələn, bu oyun sadəcə Gomis ehtiyatda qalmışdı, Lugasini buraxmış. O da nəyə görə Gomis 90 dəqiqə oynamağa hazır deyil. Yəni Gomis hazır olsaydı yenə də 4-5 tur buraxdığı 11-liyi meydanda görəcəkdi. Məsələn, hər penalti vurulanda fikir ver, penalti qapıya tərəf baxmır, orada bir top daşıyan uşaq var. Onunla danışır, ona baxır və mən istisna eləmirəm ki, o top daşıyan uşağı hər dəfə eyni futbolçudur, yəni gənc futbolçudur, məsələn, deyib ki, mənə həmişə o uşağı gətirin ki, orada olsun. Yəni belə əlamətlərə inanan məsələ Şahin. Ümumiyyətlə mən şey deyirəm ki, futbolda uğurlu olmağın düsturu yoxdur. Futbol riyaziyyat deyil. Futbol biraz həqiqətən orada şans da var tərkibində, orada müxtəlif yöntəmlər var, hər kəsin futbola öz baxışı var, hər kəsin öz yolu var. Məsələ odur ki, sənin tutduğun yol effekt verirsə, heç nəyə baxmadan, heç nəyə fərqinə varmadan o yolla davam eləməlisin. Əgər Şahin Diniyevin futbola baxışı, yöntəmləri effekt verirsə, komanda uğur qazanırsa, belə də davam eləsin.